Ermeni medyasında sosyal şəbəkələrdə Qarabağdakı Rusiya sökmərarlarına üstü örtülü şəkildə hücumlar təşkil etməyə yönəlik çağırışlar səslənir ki, sonda bunda Azərbaycanı günahlandırsınlar. Bu minvalla da Rusiyanın qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanıması üçün Abxaziya ssenarisindən istifadə etməyə təşrif edirlər. Şəhid paltarını geyinirik və gedib günahsız rusları öldürürük. Onların məntiqinə görə bu vəziyyətdə rəsmi Moskvanı Azərbaycana qarşı qoymaq mümkün olacaq. Ermənilər bu hədəfləri naminə onların təhlükəsizliyini təmin etməyə çağırılan Rusiya sülhməramlarını belə qətl etməyə hazırdırlar. Şübhəsiz ki, erməni təxribatçılar bu təklifi qəbul edə bilər, həyata keçirməyə tələsə də bilərlər. Ancaq çətin ki, bu plan işə yarasın, çünki bu haldan sonra istintaq aparan Rusiya hüquq mühafizə orqanları cinayətin təşkilatçılarını tez tapacaqlar və İrəvan vəziyyətdən çıxmaq üçün bu dəfə daha böyük yalan uydurmalı olacaq. Erməni istifadəçilərinin bu əməllərinə başqa bir nümunə isə Azərbaycan işğaldan azad edilmiş bütün ərazilərini yetərincə minalamadıqlarına təəssüflənmələrdir. Görünən isə odur ki, ermənilər bu kimi məkirli təxribatları törətmək barədə düşündülər. Bu isə onu deməyə əsas verir ki, biz bu kimi təxribatlara hər zaman hazır olmalıyıq və imkan verməməliyik ki, onların bu təxribatları baş tutsun. Söylənənlərə münasibət bildirən Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Ərzadənin sözlərinə görə bunlardan nə desən gözləmək olar. Onlar tərəfindən Rusiya sülhməramlarına yönəlik bu cür təxribatlar ola bilər. Bununla onlar istəyəcəklər ki, Qarabağda böyük skandal yaransın və Rusiya bunun qarşılığında Azərbaycana yönəlik radikal addımlar atsın. O yüzden buna son derece dikkatli yanaşmalıyız. Hesap edirəm ki, söz gedən məsələ ilə bağlı Rusiyanın müvafiq qurumları məlumatlandırılmalıdırlar. Çünki onlar dinc oturmayacaqlar. Düzdür, bu heç də o demək deyil ki, onların təxribatı istədikləri kimi baş tutacaq. Ancaq biz bir an belə ayıq sayıqlığı əldə verməməliyik və hər zaman nəzərə almalıyıq ki, çox məkirli və mənfur düşmənlə üz-üzəyik. Məsələ ondadır ki, ermənilər İkinci Qarabağ müharibəsində yaşadıkları məğlubiyyəti heç cür həzm etmək istəmirlər və müxtəlif vasitələrlə onun təsirlərini azaltmağa çalışırlar. Fransa Senatının bədnam qərarı və digər məsələlər bunun tərkib hissəsidir. Bütün bunlarla yanaşı ermənilərin terrorçu keçmişini də nəzərə alsaq, bu riski heç vaxt göz ardı etmək olmaz. Bir məqamı da diqqətdən qaçırmaq olmaz ki, ermənilər Rusiya sülhməramlarının Qarabağda olmasının Azərbaycanlıların o qədər də ürəyincə olmamasının fərqindədirlər və ermənilərin əlində böyük media resurslarının olduğunu nəzərə alsaq, sabah belə bir təxribatı olarsa, o zaman onlar bunu məharətlə spekulyasiya edəcəklər. Bu baxımdan da bütün bu ehtimallara biz son dərəcə ciddi yanaşmalıyıq.